Dedik ki, tam ədədlərlə natural ədədlərin fərqi nədədir? Tam ədədlər natural ədədlərdən ona görə fərqlənir ki, natural ədədlərdə biz ədəd oxu üzərində sıfırdan müsbət sonsuzluğa qədər olan bütün ədədləri sayırıq. Yəni, əşyaları sayarkən istifadə etdiyimiz ədədlər hansı ədədlərdir? Natural ədədlər. Bu, nə ilə işarə edirdik natural ədədləri? N ilə işarə edirdik, düzdür? N. Və siz məktəbdə ancaq ədəd oxunu bu qədər görmüsünüz. Və sizə öyrədiblər ki, ədəd oxunda ədədlər sıfırdan başlayır. Düzdürmü? Hansı ədədlər sıfırdan başlayır deyiblər? Natural ədədlər sıfırdan başlayır və sonsuza dək davam edir. Və bu dəryanın, yəni bunun içərisində bir dərya var da, bilmirik, ədədlərin sonu yoxdur natural ədədlərin. Bu dəryanın bir də görünməyən hissəsi var. Hansıdır? Bəli, ədəd oxunu biraz uzatsaq və sıfırı ekvator xətti coğrafiyaya qaydaq. Sıfırı tam ortadan, tən ortadan qeyd edib bura sıfır yazacağım. Bilirik ki, mənfi ədədlər ədəd oxundan sol tərəfdə yerləşir. Müsbət ədədlər isə ədəd oxundan sağ tərəfdə yerləşir. Müsbət ədədlər çoxluğuna siz natural ədədlər çoxluğu deyəcəksiniz. Hansı ki, siz ta 6-cı sinifə kimi naturallardan danışmışıq ancaq. Mənfidən filan danışmamışıq. Amma ədəd oxundan sol tərəfdə yerləşən ədədlər çoxluğuna isə tam ədədlər deyəcəksiniz. Onlar da hansılardır? Mənfi ədədlər çoxluğudur. Bəli. Bəs mənfi rəqəmlərdə sonsuza qədər gedə bilir. Bəli. Necə ki, müsbət ədədlər sıfırdan başlayır, sonsuza dək davam edir. Amma tam ədədlərin bir fərqi var. Bəli. Naturallar sıfırdan başlayaraq sonsuzluqda bitir. Amma mənfilər əksi mənfi birdən başlayaraq. Yox. Mənfi sonsuzluqdan başlayır, gəlir sıfıra qədər. Sonsuzluqdan Başa düşdün? Yəni mənfi ədədlər, tam ədədlər mənfi sonsuzluq ilə müsbət sonsuzluq arasında yerləşən bütün ədədləri təşkil edir. Həm müsbətlər daxildir tam ədədlərə, həm mənfilər daxildir. Bircə fərqi var. Naturallar sıfırdan başlayaraq gedir. Amma tamlar sonsuzluqdan başlayaraq gəlir. Aydındır? Bu gedir. Bu isə gəlir sıfırda bitir. Yəni sıfır ən önəmli rəqəmdir. Bəli, sıfır ən önəmli rəqəmdir. Əvvəllər sıfırı bilmirdik. Bəli. Aydındır? Bəli. Başa düşdünüz? Şolar. İndi isə mənfi ədədlərin müsbət ədədlərdən fərqi nədir? Baxın, biz deyirdik ki, 1 2-dən nədir? Kiçik. 1 2-dən kiçikdir də, 2 1-dən böyükdür, düzdür? Amma mənfi ədədlərdə bu tərsinədir. Mənfi 2 mənfi 1-dən böyükdür. Xeyr, mənfi 1 mənfi 2-dən böyükdür. Mənfi 1 daha böyükdür. Mənfi 2-dən. Bilirsiniz səbəb nədir? Sonluqdan gəlir. Mən axı ki, sonluqdan gəlir ona görə. Birinci məntiqində mənfi ədədlərin hamısı sıfırdan nədir? Kiçik. Ən böyüyü sıfırdır. Yadınızda saxlayın. Mənfilər nə edir? Sıfıra gəlir. Düzdür? Sıfıra gələ-gələ bunlar nə edir? Artır, azalır? Artır. Sıfırdan gedəndə bunlar nə edir? Azalır. Deməli, mənfi sonsuzluqda tutaq ki, deyirəm mənfi 999. Düzdür? Bir də burada dayanıb mənfi 1. Nəyin yanında? Sıfırın yanında. Mənfi 1 böyükdür, yoxsa mənfi 999? Mənfi 1. Niyə? Çünki gedə-gedə azalır. Sıfıra daha yaxındır. Başa düşdünüz? Bir şey yadda saxlayın ki. Sıfıra olma yaxın qaydası var. Ay sağ ol. Sıfıra hansı ədəd yaxındırsa, ədəd oxunda. O mənfilərdən söhbət edir təbii ki. Onlar daha böyük hesab olunur. Amma müsbətlərdə sıfırdan uzaqlaşan böyükdür. Düzdürmü? Mənfilərdə bir qayda olaraq sıfıra yaxınlaşan böyükdür. Müsbətlərdə sıfırdan uzaqlaşan böyükdür. Başa düşdünüz? Aha. İndi gəlin bir neçə suallara baxaq. Bir də bir qeydimiz var ki, var. Toplanması var, çıxılması var. Uşaqlar, bir də bir şey qeyd edim ki, sıfır ən önəmli rəqəm olsa da, nə mənfilərdən sayılır, nə də müsbətlərdən sayılır. Heç nə sayılmır yəni. Yəni, onun özünə görə bir şəxsi həyatdır. Qaliban. Aydın oldu. Yəni, o özü bir şəxsiyyətdir, sıfır kimi tanınır. Bildinizmi? Onun oxşarı yoxdur. Mənfisi yoxdur. Müsbəti yoxdur. Birin oxşarı nədir? Mənfi 1. Oxşuyur, əksdir də. Buna əksdir. Amma sıfırın əksi var heç? Yoxdur. Heç nə yoxdur. Nə mənfisi var, nə... Sıfır ola bilməz. Bəli. O onsuz da qutarmış. Ay sağ ol. O onsuz da bir
necə deyim, bir Bitmiş kimi bir şeydir. dəyişməz. Həm bitmiş kimi bir şeydir. Heç bir önəm daşımır da, sıfırdır. Əlimdə heç bir qələmim falan yoxdur. Amma qəşəng bir nəyi var, onun institusiyası var ki, mən sıfıram da. Mənim nə əksim var, nə tərsim var, nə də ki mənə oxşayan bir rəqəm var. Mən təkəm. Kraldır da, elə bir rəqəmlər kralı. Eşref tek aysa o. Aydın oldu. Aydın oldu. Sıfırımız oldu bizim. Bəli. Sıfır tek. Sıfır tek. Siz hepiniz sıfır tek. Eşrefdir. Sıfır eşref bilin. Belə. Deməli, şolar. Əks ədədlər anlayışına gəldik, çıxdıq. Əks ədədlər işarəcə bir-birindən fərqlənən ədədlərə deyilir. Məsələn, bir kimi, sonra da mənfi bir kimi. Ay, sağ ol. Birlə mənfi bir-birinə nədir? Əksidir. Müəllim, bunları dişli kimi müqayisə edin. Biz hansını böyük götürəcəyik? Müsbəti böyük götürəcəyik. Müsbət, Mənfini yox. müsbət. Hər türlü müsbət. İstəyir mənfi 900 olsun. Bir də burada bir dənə müsbət 1. Yəni hansı böyükdür? 1. Müsbətlər daha da onlardan. Əşrəfin yanındakılar. Məmə bəsədir. Nə siz bilirəm. Məsəl üçün yeni rəqəmə gəldi. 1 və mənfi 1. Onda nə edəcək? 1 daha böyükdür. Başa düşdünüz? Bəli. Məsələn, mənfi 5 ilə 3. Hansı böyükdür? Mənfi 3. 3. Müsbət 3-dür. Müsbətlər daha böyükdür. Mənfilər Palaver necəsə? elə bəndə Çünki üç. niyə? Səbəb nə idi bu Bizə ayaq dedim? çıxacaq elə misallar. Əlbəttə çıxacaq. Niyə mənfi 5 daha kiçikdir? Çünki mənfi 5 sıfırdan nə edir? Uzaqlaşır. 3 sıfıra nə edir? Daha da yaxınlaşır. Müəllim, əgər 3 dənə qələmimiz olsa, daha çox pulumuz olur. Yoxsa 5 dənə qələmimiz zərər olsa, Ay, zərər olsa. Tam məntiqli bir fikirdir. Bəli, razılaşıram səninlə. Aferin. çox sağ olun. Gördünüz nə dedi? Bəli. Deyir müəllim, sizin 5 qələminiz var tutaq ki. Sizin varınızdır. Amma Məhəmmədin 5 dənə qələmi sınıbdır. Zərərə düşüb Məhəmməd. Niyə? Aydındır? Ondan mənfi 1. Niyə Məhəmməd? Hə? Məmə, ondan mənfi 1 rəqəmi qalacaq. Mənfi 1 rəqəm qalacaq. Yox, mənfi 5. 0. Yadınızda saxlayın ki, mənfi ilə eyni ədədin mənfi ilə müsbətinin cəmi həmişə 0-dır. Məsələn, deyirəm, 1000 üstə gəl 1 0-dır. yox, eyni ədədin dedim. Bax, mən hansı ifadəni işlətdim? Eyni bir ədədin mənfisi ilə müsbətinin cəmi 0-dır. Məsələn, deyirəm mənfi 2, Üstə gəl müsbət 2. üstə gəl müsbət 2. Cavab nədir? 0. Mənfi 5, üstə gəl 5. Cavab neçədir? Məmə bəs fərqli rəqəmlər olsa nə olacaq? Məsələn, fərqli olsa, onda toplama çıxması başqa cür. Mənfi 4. Başqa cürdür onların toplama və çıxılmasının gələcəkdə. Gələcəkdə yox, keçəcəyik bir neçə dərs sonra. Amma hələ ki, Keçəsəndir. axı hələ müqayisə və sıralama keçəcək. Müqayisəni bildik də. Bəli, indi öyrətdim. 2 paraqraf bir yerdə öyrətmiş olmuşam. Amma hələ ki dərslikdə verilməyib də, mən onu keçə bilmərəm. Mən daha asan olardı bizim üçün. Belə hamısını Bax. bilmək. Hələ 3 paraqraf sonradır. 3 paraqraf sonra toplanma çıxılmasını danışacağam. Bir dənə siz onu bilin ki, gözlə quzum. Bir dənə siz onu bilin ki, mənfilər müsbətlərdən kiçikdir. İstəyir mənfi 900 olsun, birlə müqayisədə bir daha böyükdür. 0 tən ortada əşrəf təkdir, həmişə təkdir. Müsbətlər 0-dan uzaqlaşanda nə edir? Böyüyür. Mənfilər 0-dan uzaqlaşanda nə edir? Kiçilir. Aydın oldu? Bəli. Başa düşdünüz dərsimizi? Çox rahatdır, çox maraqlı bir Çox dərsdir. professional. Bəli, maraqlı bir dərsdir. Hansı ki orada Əşrəfin adı çəkilir. Hə, uşaqlar? 0 nədir? Müsbətdir, mənfi? Heç biri. Heç biri. Eşref Nə tek. mənfidir, nə müsbətdir. Eşref təkdir. Bəli, tamamilə doğrudur. Baxaq burada bizim nəyimizsə qaldımı? Qaldı. Xeyr. Adətən uşaqlar müsbət ədədlərin mənfilərin qabağına mənfi işarəsi yazırlar, amma müsbətlərin qabağında müsbət qoymurlar. Əgər Çünki olmaz elə. olmaz da, yəni o etik deyil. Məmə çünki toplama kimi sayılacaq. Bəli. Toplama əməli ilə qarışdırmış olarsınız. Amma bunun çıxma əməli ilə bir əlaqəsi varmı? Çıxma bu tərəfdə olur. Amma bu Bəli. özünə məxsus qabağındadır. Bəli. Aydındır? Yəni bilin ki, bunun qabağında müsbət göstərsələr, ayrıca əgər misal daxilinə göstərsələr, yenə o müsbət ədəddir. Qabağında müsbət var. Bildiniz? Yəni mənfinin mənfi olmasını onun qabağından biləcəksiniz. Amma müsbətin tək bir 3 şəklində yazılması onsuz da müsbət bir rəqəmdir, natural bir ədəddir. Qabaqdan ikimiz altın toplamında qabağına toplama yazsaq toplamağı qarışdıra bilərik. Bəli, ay sağ ol, qarışdıra bilər. Bəli. Siz mənə Sualınız var mənə? Yayda.
Yayda bəli, 7-ci sinif tam bitirəcək. Əlavə sualınız var dərsə aid. No. Əks ədədlər hansı ədədlərdir? Əks ədədlər, mənfi ədədlər. Bir də mənfi və müsbət Əksəriyyət var. ədədlər. Müsbət və mənfinin fərq eyni rəqəmlər. Misal üçün mənfi 1 və 1. Cəmi neçədir onların? 0. 0. Mənfi 5-in əksi neçədir? Mənfi 5. Müsbət 5, aferin. Müsbət sözünü unutmayın da. Yəni ki, bilin ki, müsbət unutdum. deyəndə naturallardan Mən söhbət unuttum gedir. indidən. Yadda xatırla. Aydındır? Bəli. Vəsə dərsimiz bu qədər uşaqlar. Çox- Mən indi paylaşmışam. 11 dəqiqəlik bir şeydir. Əgər yadınızdan çıxsa, girib